Azərbaycan Xalq Cumhuriyyəti. Şimali Azərbaycan Rusiya İmperiyasının dərin siyasi böhranı dövründə. Birinci Dünya Müharibəsi Rusiya İmperiyasının xeyli zəifləməsinə səbəb oldu. Hakimiyyəti bacarıqsızlıqda ittiham edən siyasi müxalifətin hakimiyyət uğrunda mübarizəsi sonda uğurla nəticələndi. Lakin yeni siyasi qüvvələr də İmperiyanın güclənməsinə nail ola bilmədi. Əsarət altına aldığı xalqların, o cümlədən Azərbaycanlıların milli azadlıq mübarizəsinin genişlənməsi imperiyanın dağılmasını sürətləndirdi. Rusiyada Fevral İnqilabı və Şimali Azərbaycan. Petroqradda 1917-ci ilin fevralında baş vermiş inqilab haqqında xəbər Bakıya martın ikisində çatdı. Azərbaycan cəmiyyətinin bütün təbəqələri bu hadisəni xüsusilə hökumətin siyasi məhbuslara amnistiya verməsini böyük sevinclə qarşıladılar. Azərbaycanın görkəmli siyasi xadimi Məmmədəmin Rəsulzadə yazırdı. 1917-ci il inqilabı məhkum siniflərə hürriyyət, məhkum millətlərə də muxtariyyət verəcəkdi. Müvəqqəti hökumət Rusiyada yaşayan bütün vətəndaşların dini və milli zəmində ayrı seçkiliyini qadağan edən bəyannaməsini elan etdi. Novruz bayramı münasibətilə təşkil olunmuş təntənəli ziyafətdə Bakının 30 Müsəlman İctimai Təşkilatı adından müraciət qəbul edildi. Sənəddə müvəqqəti hökumətin bəyan etdiyi demokratik ideyaların sarsılmazlığına inam bildirilirdi. Martın 4-də Bakı Şəhər Dumasının təşəbbüsü ilə İctimai Təşkilatların İcraiyyə Komitəsi yaradıldı. Komite əslində müvəqqəti hökumətin Bakıda yerli nümayəndəliyinə çevrildi. Tərkibinə şəhərdəki bütün siyasi qüvvələrin təmsilçilərinin daxil edilməsi, onun fəaliyyətinə yekdil qərarın qəbul edilməsinə ciddi çətinliklər yaradırdı. Şəhər əhalisinin əksəriyyətinin Azərbaycanlılardan ibarət olmasına baxmayaraq, komitəyə qeyri-Azərbaycanlılar rəhbərlik edirdilər. İcraiyyə komitəsinə Azərbaycanlı əhalinin təmsilcilərindən Hacı Niski, Rəsulzadə də daxil oldular. İcraiyyə Komitəsi Bakı Sənaye rayonunda 8 saatlik iş günü sahibkarlar və fəhlələr arasında barışıq komissiyalarının yaradılması haqqında qərarlar qəbul etdi. Martın əvvəllərində yenidən fəaliyyətini bərpa etmiş Bakı Fəhlə Deputatları Sovetinin ilk iclası keçirildi. Burada Azərbaycan Milli Siyasi Qüvvələri təmsil olunmamışdı. Bolşeviklərdən fərqli olaraq, Menşeviklər müvəqqəti hökumətin müharibənin davam etdirilməsi ilə bağlı qərarını dəstəkləyirdilər. Bolşeviklər isə hakimiyyətin dərhal sovetlərə keçməsini tələb edirdilər. Bakıda fəaliyyət göstərən bütün sosialist partiyalar, Menşeviklər, Bolşeviklər, eserlər, Azərbaycanların siyasi və ictimai təşkilatlarını siyasi proseslərdən təcrid etməyə çalışırdılar. Bu partiyalar müsəlmanların yerli özün idarə orqanlarında əhalinin sayına mütənasib qaydada iştirakının əleyhinə idilər. Bakı Ərzaq Komitəsinə keçirilən seçkilərdə Azərbaycanın milli siyasi qüvvələrinin qazandığı qələbələr sosialistləri ciddi narahat etməyə başlamışdı. İnqilabdan sonra Rusiyanın bir çox şəhərlərində olduğu kimi Bakı və Yelizavetpolda da yerli hakimiyyət orqanları ilə yanaşı İctimai təşkilatları və siyasi partiyaları özündə birləşdirən milli şuralar və komitələr yaranmağa başlamışdı. Martın 27-sində Bakıda Azərbaycanın İctimai Təşkilatları Şurasının toplantısında Hacı Niskinin sədrliyi ilə Müsəlman İctimai Təşkilatlarının Müvəqqəti İcraiyyə Komitəsinin Milli Bürosu yaradıldı. Şuranın Müsəlmanlara adlı müraciətində fevral inqilabı və müvəqqəti hökumət alqışlanır, hamının onun müdafiəsində durmasının vacibliyi qeyd olunurdu. Şuranın və komitənin işində açıq fəaliyyətə keçən Müsavat Partiyasının üzvləri fəal iştirak edirdilər. Partiyanın Açıq Söz qəzeti şuranın rəsmi nəşr orqanına çevrildi. 1917-ci il martın sonlarında Yazıvetapolda Nəsib bəy Yusif bəylinin başçılığı ilə Türk Ədəmi Mərkəziyyət Partiyası yaradıldı.
Əvvəllər fəaliyyət göstərmiş Qeyrət Partiyasının siyasi proqramından çıxış edən bu partiya, demokratik Rusiya hüdudlarında federativ respublikaların yaradılması ideyasını müdafiə edirdi. Partiyanın təşkil etdiyi mitinglərdə Yaşasın Azərbaycanın muxtariyyəti şüarı irəli sürülürdü. Bununla da Azərbaycan məfhumu tədricən siyasi məna kəsb etməyə başladı. 1917-ci ilin aprelində Bakıda keçirilən Qafqaz müsəlmanlarının qurultayında Məmmədəmin Rəsulzadə çağırılacaq Ümum Rusiya Məhsələr Məclisində Rusiya müsəlmanlarına ərazi müxtariyyəti verilməsini tələb olaraq irəli sürdü. Federativ əsaslarla Demokratik Respublika Rusiya dövlət quruluşunun müsəlman xalqlarının mənafeyini ən yaxşı təmin edən forma kimi tanınsın. Milli Hərəkatın digər görkəmli xadimi Topçubaşov Qafqaz müsəlmanlarına müraciət edərək, onları Məhsələr Məclisinə seçkilərə birlikdə hazırlamağa çağırdı. 1917-ci ilin mayında Rusiya müsəlmanlarının Moskva qurultayında Azərbaycan təmsilçilərinin ısrarları nəticəsində müsəlman millətlərin mənfəətlərini saxlamaq üçün ən uyğun idarə üsulu milli mədəni muxtariyyət verən xalq cümhuriyyətidir müddəasının əks olunduğu qətnamə qəbul edildi. 1917-ci ilin iyununda eyni proqramla çıxış edən Musavat və Türk Ədəmi Mərkəziyyət partiyalarının birləşmələri nəticəsində meydana çıxmış Türk Ədəmi Mərkəziyyət Musavat Partiyası Azərbaycanın siyasi həyatında aparıcı milli siyasi qüvvəyə çevrildi. Türkçülük mövqeyindən çıxış edən bu partiyadan fərqli olaraq hələ 1905-ci ildə Azərbaycanlı ziyalıların da fəal iştirakı ilə yaradılmış Rusiyada Müsəlmanlıq İttihad Partiyası Müsəlman xalqların dini zəmində birliyinin yaradılmasını tələb edirdi. 1917-ci ilin iyulunda Müsəlman İctimai Təşkilatlarının Müvəqqəti İcraiyyə Komitəsinin tərkibi yeniləndi və Əli Mərdan bəy Topçubaşov onun sədri seçildi. Komitənin keçirdiyi çoxsaylı mitinglərdə hakimiyyətin bütün orqanlarında müsəlmanların geniş təmsil olunmalarının vacibliyi qeyd edildi. 1917-ci ilin yayı və payızında Rusiyada inqilabi çıxışların genişlənməsi Cənubi Qafqazın və Şimali Azərbaycanın daxili siyasi vəziyyətinə ciddi təsir göstərdi. Avqustun sonlarında Rus qoşunlarının Ali Başkomandanı General Kornilovun zəiflikdə ittiham etdiyi hökumətə qarşı qaldırdığı hərbi qiyam Şimal Azərbaycanının bütün siyasi qüvvələri tərəfindən pisləndi. Müvəqqəti hökumətin müdafiə olunması haqqında qərar qəbul edildi. Bakının müsəlman əhalisinin Təzəpir məscidində və Suraxanıda keçirdiyi mitinglərdə qiyamda iştirak etmiş Vəhşi diviziyanın mövqeyi etirazla qarşılandı. Oktyabrın 22-sində Bakı Sovetinə keçirilən seçkilərdə Musavat Partiyası Bolşeviklərin bütün cədlərinə baxmayaraq ən çox səs toplayan partiya oldu. Bakı və Yazavetpol quberniyalarında partiyanın fəalları bir çox məsul vəzifələrə təyin edildilər. Musavatın oktyabrın 25-dən 31-nə qədər keçirilən birinci qurultayında qəbul olunmuş yeni proqramda Rusiyanın demokratik Federativ Respublika prinsipi əsasında qurulması muxtar əyalətlərdə yerli əhalinin ana dilinin rəsmi dili elan olunması, torpaqların əvəzsiz şəkildə kəndlilərin xüsusi mülkiyyətinə verilməsi, fəhlələrin 8 saatlik iş gününün təmin edilməsi və digər mütərəqqim müddəalar əks olunmuşdur. Beləliklə, Rusiyada fevral inqilabından sonra Şimali Azərbaycanın Milli Azadlıq Hərəkatı Təşkilatı cəhətdən formalaşır və onun keyfiyyətcə yeni əsasda siyasi proqramı tərtib edilir. Bakı və Şimali Azərbaycanın digər mühüm sənaye mərkəzlərindən fərqli olaraq, müsəlman kəndlərində inqilabi və milli azadlıq hərəkatı demək olar ki, müşahidə olunmurdu. Burada əhalinin əksəriyyətinin savadsızlığı, yerlərdə iri mülk sahiblərinin və ruhanilərin güclü nüfuzuna malik olmaları əsl səbəbindən demokratik ideyaların təbliği gözlənilən nəticəni vermədi. Rusiyada Oktyabr çevrilişi və Şimali Azərbaycan. Şimali Azərbaycanın milli təşkilatları müvəqqəti hökumətin fəaliyyətində xeyli narazı olduqları üçün Bolşeviklərin oktyabrın 25-də Petrogradda hakimiyyəti ələ keçirmələrini ümumən rəğbətlə qarşıladı. Digər tərəfdən Sovet hökumətinin ölkənin müharibədən çıxmasına və kəndlilərə torpaq
veriləcəyinə dair qərarları Şimali Azərbaycanda yeni hakimiyyətə müsbət münasibətin formalaşmasına təsir göstərdi. Lakin oktyabrın 27-sində keçirilən Bakı Sovetinin fövqəladə iclasında SR, Menşevik və Daşnaklar Petrqradda baş vermiş Bolşevik çevrilişinin əleyhinə qətnamə qəbul etdilər. Həmin iclasda Bolşeviklərin müqavimətinə baxmayaraq Bakıda Ali Dövlət Hakimiyyət Orqanı qismində İctimai Təhlükəsizlik Komitəsinin yaradılması qərarı alındı. Bolşeviklər buna etiraz olaraq Sovetlərin hakimiyyətinin gücləndirilməsini tələb edirdilər. Onlar Bakı Sovetinin oktyabrın 31-də keçirilən geniş tərkibli iclasında Təhlükəsizlik Komitəsinin ləğv edilməsinə nail oldular. Noyabrın 2-sində Bakı Sovetinin iclasında şəhərdə Ali Hakimiyyət Orqanı kimi Bolşeviklər Bakı Sovetini elan etsələr də şəhər dumasının mövcudluğu onun tək hakimiyyətliyinə mane olurdu. Noyabrın 22-sində İctimai Təşkilatların İcraiyyə Komitəsinin ləğvindən sonra Bakı Sovetinin yeganə rəqibi şəhər duması idi. Dekabrın 12-13-də Bolşeviklər hazırladıkları yeni seçki qaydası əsasında Bakı Sovetinə keçirilən seçkilərdə qalib gəldilər. Bakı Bolşeviklərinin hakimiyyəti Bakı Qarnizonunun hərbi qüvvələrinə arxalanırdı. Sovet Rusiyası Bakıda hakimiyyəti gücləndirməklə yanaşı, həm də bütün Cənubi Qafqazı nəzarət altına almağa çalışırdı. Bu məqsədlə Leylin dekabrın 18-də Erməni Bolşeviklərindən Şaumyanı bölgəyə Sovet Rusiyasının fövqəladə komissarı təyin etdi. 1917-ci il martın 9-da müvəqqəti hökumətin qərarı ilə Qafqaz canişinliyini əvəz etmək üçün xüsusi Cənubi Qafqaz komitəsi yaradıldı. Onun 4 üzvündən biri Azərbaycanı təmsil edən Məmməd Yusuf Cəfərov idi. İnqilabi proseslərin sürətli gedişi dövründə bölgədə gerçək siyasi hakimiyyətin yaradılması üçün xüsusi Cənubi Qafqaz komissiyasının səyləri səmərəli deyildi. Siyasi partiyalar, milli şuralar və ictimai təşkilatlar əksər hallarda yerli problemlərin həllini öz üzərlərinə götürürdü. Mühüm sənayi mərkəzlərində yaradılmış fəhlə deputatları sovetlərinin güclənmələri isə əslində bütün Rusiyada olduğu kimi bölgədə də iki hakimiyyətliliyə səbəb olmuşdu. Müvəqqəti hökumətin devrilməsi nəticəsində ölkənin qanuni hakimiyyət orqanları ilə əlaqəsini itirmiş və Lenin hökumətini tanımaqdan imtina edən xüsusi Cənubi Qafqaz komitəsi fəaliyyətini dayandırdı. Cənubi Qafqazın aparıcı milli siyasi qüvvələri 1917-ci il noyabrın 11-də Tiflisdə keçirilən müşavirədə Cənubi Qafqaz komissarlığının yaradılmasını qərara aldılar. Sosial bazalarının məhdud olduğunu göstərdi. Burada seçicilərin əksəriyyəti öz səslərini milli partiyalara vermişdilər. Hətta sosial dayaqlarının güclü olduğu düşünülən Bakıda Bolşeviklərə seçicilərin yalnız 20% səs vermişdi. Dekabrın 2-sində Sovet Rusiyası ilə mərkəz dövlətləri Almanya, Avstriya, Macaristan, Osmanlı və Bulqaristan arasında barışıq imzalandı. Bu saziş Rusiyanın bütün cəbhələrinə aid edilsə də, Osmanlı dövləti Sovet hakimiyyətini tanımayan komissarlıqla ayrıca barışıq imzalamaq qərarına gəldi. Bu müqavilə dekabrın 5-də Ərzincanda imzalandı. Bundan sonra Rus ordusu əsgərlərinin cəbhəni tərk etməsi geniş miqyas aldı. Əsgərlər arasında Bolşevik təbliğatının yayılmasından narahat olan komissarlıq, dekabrın 19-da Qafqaz cəbhəsindəki Rus ordusunun tərxis olunması, bir neçə gündən sonra isə ordunun milli zəmində yaradılması haqqında qərarlar qəbul etdi. Gürcü və erməni hərbi hissələrində istər şəxsi heyətin cəlb edilməsi, istərsə də silah-sursat təchizatı ilə bağlı çətinliklərin olmaması onların formalaşdırılmasını sürətləndirdiyi halda Azərbaycan ordusunun yaradılması ciddi problemlərlə qarşılaşdı. Beləliklə, 1917-ci ildə Rusiya imperiyasında baş verən siyasi dəyişikliklər azərbaycanlıların milli azadlıq uğrunda hərəkatının daha kütləvi xarakter almasına səbəb oldu. Azərbaycanın milli siyasi qüvvələri yaranmış tarixi şəraitdə milli muxtariyyət ideyasının həyata keçiriləcəyinə ümid edirdilər.